Dəfələrlə ünvanlı sosial yardımla əlaqədə müraciət etmişəm. Mənim müraciətlərimin hamısına imtina gəlib. Səbəbi bilinmir ki, nə səbəbdən mənə imtina verilir. Bir də o deyirlər ki, maddi məişət yoxlanışı zamanı uyğunsuzluq olur. Mən də bilmirəm ki, bilmək istəyirəm ki, bu nə uyğunsuzluqdur. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Rövşən Həbibov bildirir ki, onun yoldaşı ünvanlı dövlət sosial yardımı ilə bağlı müraciət edib. Lakin evə baxış keçirən komissiya onun ailə vəziyyətini düzgün qiymətləndirməyib. Elə bu səbəbdən də ona imtina gəlib. Əlavə edir ki, 6 dəfə müraciət etsə də ona hər səfərində imtina verilib. Vətəndaş deyir ki, ailədə 5 nəfərdir və aldığı əmək haqqı ailənin dolanışığına çatmır. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək yardım edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Mən ünvanlı sosial yardımla əlaqədə müraciət etmişəm. Mənim müraciətlərimin hamısına imtina gəlib. Səbəbi bilinmir ki, nə səbəbdən mənə imtina verilir. Mən özüm dövlət işində işləyirəm. 3 azyaşlı uşağım var. Ailədə 5 nəfər. Ailəni təmsil edən şəxs mənəm. Yəni mən başqa yerdən heç bir köməyim yoxdur. Yəni tək başım özüm dolandırdım da ailəmə. 6 dəfə sosial yardımla əlaqədə müraciət etmişəm. 6-sında da imtina gəlib. Səbəbləri bilinmir. Elə deyirlər ki, elə imtina. Maddi məişət yoxlanışı zamanı uyğunsuzluq olub. Amma bu uyğunsuzluq nə olduğu mənə məlum deyildi. Bilmək istəyirəm ki, bu niyə görə belə olub. Xahiş edirəm, mənim işimlə əlaqədə təkrar mənim bu işimə baxılsın. Sahil babaya da müraciət edirəm ki, mənim bu işimə təkrar baxılsın. Bazarlarda qiymətlər günü-gündən bahalaşır. Mənə yoxlanışa gələn 2 nəfər həmin o 500 manatı versəm ona, o 500 manatla 5 nəfər ailə saxlaya bilər, dolandıra bilər. Mən kimə dərdmirdim, kimə müraciət edirəm? Mən dövlətdən kömək istəyirəm. Mən dövlət də mənim istədiyim köməyimə baxmırsa, mən kimdən gedim kömək istəyim? Hara müraciət edeyim? Dolanışıq çətindir də, dolana bilmirəm. 5 də ailədə 5 nəfəri, 3 uşaqdır. Yəni çatdıra bilmirəm. Hər şey yemək, uşağın yeməyi bahadır. Qiymətlər həddindən artıq bahadır. Yəni ümumiyyətlə uzun sözün qısası dolanmaq çətindir. 5 nəfəri təmsil edən mənəm. Bu notarusun ərizəsidir, notarusdan ərizəmdir. Bu da ki, qaz, su, işığın birilli çıxarışlarıdır. Bundan artıq nə sənəd lazımdır, hamısında sənədləri necə lazımdır, qaydasında göndərmişəm. Yəni, bütün sənədləri qaydasında Bəli, bütün sənədlərim qaydasındadır, ona baxmayaraq mənə yenə imtina verirlər. Kanal 13 olaraq məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun Departament Müdürü Rəşad Mehdili ilə əlaqə saxladıq. Onun sözlərinə görə, Həbibova Həmidə Həmid qızının ünvanlı dövlət sosial yardımı ilə bağlı 5 mart 2022-ci il tarixli müraciəti əsasında ailənin yaşadığı ünvana maddi məişət şəraitinin müayinəsi həyata keçirilib. Müayinə edilib ki, təmsilçinin həyat yoldaşı Həbibov Rövşən Tarveren oğlunun əmək haqqı kartına hər ay 708 manat əmək haqqı köçürülsə də, ərizə bəyannamədə 400 manat göstərilib. Bu təmsilçi də ailə gəlirləri ilə bağlı məlumatları düzgün göstərmədiyinə görə imtina verilib. İmtinanın səbəbini izah etmək üçün ərizə bəyannamədə qeyd edilən telefon nömrəsinə zəng edilsə də, başqa şəxslər cavab verdiyinə görə özü ilə əlaqə saxlamaq mümkün olmayıb. Nəhayət, vətəndaşın ərizə bəyannamədə göstərmədiyi telefon nömrəsi çətinliklə əldə edilməklə əlaqə saxlayaraq imtinanın səbəbləri izah olunub, deyə Rəşad Mehdili bildirib.